Bizim böyük musiqiçimiz, böyük cazmen, Azərbaycan estrada caz musiqisinin böyük nümayəndəsi Rafiq Babayev. 94-cü ildə məhz mart ayında metro qatarı partlaması nəticəsində həlak olub. Çox maraqlıdır ki, bu insan, bu gözəl insan, bu gözəl musiqiçi heç vaxt metroya, avtobusa minməzmiş, həmişə öz maşını ilə işə, evə gedərmiş. Və təəssüf ki, həmin gün səhər görüb ki, maşını xarab olub və məcburən işə getmək üçün 20 yanvara, 20 yanvar stansiyasına indi ki, metroya minib və həmin hadisədə də həlak olub. Deyilənə görə, həmin qatarda olmayıb, qatar partlayış zamanı stansiyada olub və stansiyada o qatar partlayan zaman hay-həşir yaranıb və çox təsir edir ki, bu qaçan insanların ayağı altında qalaraq həlak olub. Allah rəhmət eləsin. Məsələn, bir günləri məni çağırdı universitetə. Gördüm, yoxa getdim, da universitetdim, hə, bizim nə işimiz var? Getdim, o vaxtı universitetin də rektoru Faiq Bağırzadə idi. O Faiq Bağırzadə dedi ki, bir əla söz yazıb, şeir yazıb, lütfiyar, sən Allah qulaq as. Özü də göndərib mənə bir varaqda notları belə-belə... yazıb, özdə ki, dəftərə cızıq çəkib, not yazıb ora. Bax, bunu tez-tez bax, gələn ona gəl gələn. Həmənə bax, bu mahnıdır. Bir yazmışam da 5-6 dənə mahnı. Çünki mahnı janrı mənim janrım deyil. Yazdığım bir neçə mahnılar onlarla özünə yer tapıb, məşhurdur. Məsələn, yadında bu Bəxtiyarın sözlərinə, Qayalardır anarın sözlərinə, Vaqif Səmədoğlunun sözlərinə bir neçə mahnılar yazmışam. Amma ki, mahnını özümə sənət bilməmişəm. Mən mahnı yazmışam ki, mən mahnı da yaza bilərəm. Bax, bu ki, mənim əsas işim simfonik musiqidir, kamera instrumental musiqidir, bir də tətbiqi musiqidir, yəni kino və teatr musiqisidir. Mən onlara böyük həvəslə yazdım. Gedənlərin dalınca, gözlərin qaralınca, baxmaq yaman ağırdır, ağırdır. Mənim gözlərim, yaşarmasa da ürəyim yaman ağrıdır. Mənim gözlərim yaşarmasa da ürəyim yaman ağrıdır.
Mənim şəxsən kino sənətinə gəlməyimin Arif Babayevin böyük xidməti olub. Əsasən mən deyərdim ki, Arif Babayev məni kinoya getirir. Mən Arif Babayevdən hələ indinin özündə də ən gözəl rejissor kimi çox razıyam. Çünki sənət aləmimizdə bizim Azərbaycan kinosunda böyük xidməti olur. O xidmətinin bəzi anlarında da mən bir yerdə işləmişəm. Gün keçdi filmində əlbəttə ki, bu barədə verilişdə deyiləcək, çəkilişdə deyiləcək. Birisi gün gecə yarısı filmində alma almaya bənzər, arxadan vurulan zərbə. Ümumiyyətlə, Arif Babayevin yaradıcılığında çox mürəkkəb janr. İlk Azərbaycan milli kinosunun Neft və Milyonlar Səltənətinin yaradılmasından 60 il keçir. Bu illər ərzində Azərbaycan kinosu kütələşmiş, inkişaf etmiş, müxtəlif janrlarda yeni-yeni maraqlı filmlər yaradılmışdır. İndi Azərbaycan kinosunun sorağı dünyanın müxtəlif güşələrindən gəlir. Vətənə, partiyaya, xalqa xidmət etmək, dövrümüzün qəhrəmanlıq salnaməsini yaratmaq, yüksək kommunist ideyalarını tərənnüm etmək Sovet kino sənətinin şərəfli və məsul vəzifəsidir. Özünün 60 illiyini bayram eləyən Azərbaycan kinosu da Sovet incəsənətinin ayrılmaz tərkib hissəsidir. Kinomuzun 60 illiyinə həsr olunmuş yubiley iclasını Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin katibi Ramiz Məmmədzadə yoldaş açdı. Azərbaycan Kinematografçılar İttifaqı İdarə Heyətinin sədri Həsən Seyidvəli, Azərbaycan kinosunun... Mən Bakıda, Xəzər sahilində böyümüşəm. Uşaq vaxtlarında yoldaşlarla bir yer, məsələ, dənizin başından başvurub, o tərəfindən çıxırdım. Məsələ, yadıma gəlir ki, zıx tərəfdən üzü-üzə gəlib mənim hayandan çıxardıq. Çox yaxşı üzüldük, dənizdə böyümüşdük. Dəniz kənarı parkı onda belə döyüldü. Sağ tərəfdə o Səməd Vurğun kinoteatrının səmtində qayalıqlar, daşlıqlar. Mənim yadıma gəlir ki, Bakı qadınlarının çoxu xalça palazı gətirib orada yuvardılar. Bakının dəniz kənarı parkının hər yerini, hər nöqtəsini bilirdik, bələddik. Mənim ilk səyahətim yadıma gəlir. Təbib Vraç adlı bir barkas idi. Bir qohumumuz o barkasın kapitanı idi. İlk səyahətim mənim. Zirəyə, Türkan bağlarına oldu. Sonra var səyahətim get-gedə, uzaq məsafələr oldu. Xəzər dənizini açdım, böyüdükcə şəhərlər gəldim. Bəsdir, bəsdir, az iş. Biber acıdır, yandırar balıq ye. Onsuz da yangılıyam. Bilqeyiz. Eşitmişəm, naxirə içirsən. Özün gətirdin. İçməyənə bilərəm. Ay, sağ ol. Əvvəl elə bildim Əsəd. Mən ölərəm. Özüm də bilmirəm sahilə necə çıxdım. Oturub fikirləşirəm. Baxı, mən niyə o günü dənizdə boğulmadım? Sonra ona yazığım geldi. Ona? Bilqeyisə, fikirləşirəm. İndiki mən sağam, gəzirəm, nəfəs alıram. Bəlkə onu sevməmişəm. Yəqin heç sevməmsən. Yox, sevirdim. O həmişə mənim ürəyimdədir. Ömrüm boyu o məni yandıracaq. Otur, otur. Tabutuma ipək salmayın, dəfnimə toplamayın izdihamı. Bir ovuc torpaq üstünə qoyun başımı. Mən o torpağı sevmişəm. Ancaq məhəbbətim nə sərgiyə qoyulan bir tablo olub, nə parıltısı diqqət çəkən üzük qaşı. Mənim sevgim sevgi ilə sadə, yaxşı. Mən anamın südü kimi, atamın öyüdü kimi sevdim o torpağı. Bir ovuç torpağı əsirgəməyin məndən.
Mən ancaq onu aparacağım. Nəsil-nəsil insanlara çeşit-çeşit nimət verən bu vətəndə.